Salam, axşamınız xeyir olsun. MTV Azərbaycan efirində sənin seçimin canlı olaraq yayımdadır. Bugün anonslardan da gördüyümüz kimi uroloji xəstəliklərdən danışacağıq. Təbii ki, onun fonunda baş verən ciddi fəsadlar, bu xəstəliklər özündə hansı daşıyıcıları əslində etibar edir və onun ultrason müayinəsində aşkarlanması, diaqnostikası və müalicəsi ətrafında müzakirələri aparacağıq. Təbii ki, bununla bağlı studiyamıza dəyərli mütəxəssislər dəvət etmişik. İlk olaraq onları sizə təqdim edim. Tibb üzrə tibb elmləri namizədi, cərrah, uroloq, androloq Anar Əhədov, eyni zamanda Tibb Universitetinin müəllimi. Xoş gəldiniz. Olsun, təşəkkür edirəm. Eyni zamanda ultrasəs müayinə həkimi doktor Pərvanə Mustafayeva. Doktor, siz də xoş gəldiniz. Hər birinizi öncəliklə dəvətimizi qəbul etdiyiniz üçün dərin minnətdarlığımı bildirirəm. Mövzumuz uroloji xəstəliklər. Doktor, bir neçə dəfə bizim proqramda demək olar ki, bu sahənin bütün xəstəliklərinə toxunmadığımız bir məqam qalmayıb. Bugün də ümumi anlamda, yəni bununla bağlı kimdə hansı problemlər yaşanır, hansı maraqlandırıcı suallar varsa onun haqqında müzakirəni qurduq. Ümumiyyətlə, uroloji xəstəliklər deyəndə ilk ağlımıza nələr gəlir? İlk olaraq bundan başlayaq. Buyurun. Bir də axşamınız xeyir olsun. Axşamınız. Uroloji xəstəliklər geniş yayılmış xəstəliklər əslində hesab olunur və burada qeyd etmək lazımdır ki, nədən başlamaq lazımdır? Uroloji orqanlar hansılardır əsasən? Yəni, urologiya kişilərdə sidik cinsiyyət, qadınlarda sidik ifrazat sistemini öyrənən, araşdıran tibbin bir sahəsidir. Sidik ifrazat sistemi əsasən, yəni götürsək, bura hansı orqanlara aiddir? Böbrəklər, sidik axarı, sidik kisəsi, sidik kanalı. Bundan əlavə kişilərdə cinsiyyət sistemini də araşdırılması urologiyaya aiddir. Və ona görə də uroloji xəstəliklər dedikdə böbrək, sidik axarları, sidik kisəsi, sidik kanalı da baş verə biləcək hər hansı bir xəstəliklər sırf uroloji xəstəliklərə aiddir. Burada biz, məsələn, tam iltihabı xəstəlikdən başlayaraq, daş, onkoloji xəstəliklərə qədər bütün sahələri əhatə edir. Uroloji xəstəliklərdən daha çox, günümüzdə daha çox yayılan, eyni zamanda onlardan daha çox aktual olan böbrək xəstəlikləridir. Bu böbrək xəstəliklərinin sayı çoxalır, özünü bir neçə formada təzahür edir. Böbrək çatışmazlığı, böbrək sallanması, böbrək xərçəngi, böbrək daşları. Bunların yaranma səbəblərini, genetik meyillilik öz rolunu oynayırmı, yoxsa qeyri-düzgün həyat tərzi, yoxsa bilmədiyimiz başqa fəsadlar? Bilirsiniz, Zülfiyə xanım, əgər biz hal-hazırda məsələn tək böbrəklərdən danışsaq, böbrəklərin çox böyük funksiyasları var. Ən əsas funksiyası da, yəni əsas iki funksiyası var. Biri sekretor, biri ekskretor. Bu nə deməkdir? Bədəndə biz yaşayırıq, bədəndə maddələrin mübadiləsi gedir və mübadilələrin mübadiləsi nəticəsində əmələ gəlmiş, belə deyək ki, rahat tamaşaçılar anlasın deyərəm, mən biraz daha rahat dildə çalışacağım deyim. Əmələ gələn şlakların xaric olunması nə vasitəsilə gedir? Sidik vasitəsilə. Yəni, davamlı olaraq 24 saat böbrəklər bu funksiyanı yerinə yetirilir. Bir də sekretor funksiyası var, yəni sekresiya eləyir. Burada əsas iki faktor sekresiya olunur. Biri renindir, o bizim bədənimizin təzyiqini regulə edir. Ona görə deyilir ki, böbrək təzyiqi ola bilir. Bir də eritropoietin, bu da qanın əmələ gəlməsində əsas funksiyası var. Ona görə də yəni böbrəklərdə normal işindən kənarı çıxdıqda həm təzyiq problemləri ola bilər, həm də qan əmələ gəlmə problemləri baş verə bilər. Ona görə də yəni böbrək xəstəliklərinin sayının artması nəyə bağlıdır? Birincisi, dediyimiz kimi, davamlı olaraq bədən qəbul etdiyi bir çox qida, dərman və s. bundan hamısı sidiklə xaric olurlar. Bu özü bir çətin işdir, belə deyək, travmatik bir işdir. Və bununla paralel də indiki hal-hazırda insanların həyat tərzinin yaxşılaşmasına görə və məsələn, öncədən ürək-damar sistemindən ölüm çox yüksək səviyyədədir və bu xəstəliklərin dərman vasitəsilə müalicəsi tapıldıqdan sonra cürəbəcür invaziv radioloqlar tərəfindən tədbirlər görüldükyə görə insanların orta yaşı artmışdır. Və artdıqca da aydındır ki,
böyrəklərin məsəl üçün xidmət etdiyi zaman da uzanır və ona görə də xəstəliklərin əmələ gəlməsi hal-hazırda daha qabarıq görsənir. Təbii ki, bunların kökündə bir neçə fəsadlar və problemlər yatır. Daha doğğunu isə bizə hər zaman bunu diaqnoz edən məhz radioloq həkimlərdir. Doktor, bunun müayinəsi, ümumiyyətlə böyrək xəstəliklərində patologiyaların aşkarlanması məhz ultrasəs müayinəsində olur və birinci özümüzdə narahatçılıq təbii ki, hiss etdiyimiz zaman elə başvurduğumuz məkan da ora olur və onların təyinatı, diaqnostikasını məhz sizlər aparırsınız. Nə dərəcədə böyrək xəstəliklərində baş verən patologiyaları aşkarlaya bilirik və müşahidə edə bilirikmi? Xəstədə həqiqətən sözün əsl mənasında hansı ciddi problem gedir? Əgər onun belə dedik, şikayətlərini təbii ki, deyəcək, amma bəzi xəstələr var ki, onları deyə biləcək gücdə də deyirlər. İlk öncə onu deyim ki, müasir nefrologiyanın, müasir urologiyanın ultrasəs müayinəsiz təsəvvür etmək qeyri-mümkündür. Və demək olar ki, sidik cinsiyyət sistemində gedən bir çox patologiyaları biz məhz ultrasəs müayinəsində təsdiqlənir. Əgər böyrək xəstəliklərindən danışırıqsa, bugünkü gün ən çox rastlaşdığımız gün ərzində demək olar ki, müayinə etdiyimiz müayinələr, uroloji müayinələr içərisində ən çox rastlaşdığımız böyrək daşı xəstəlikləridir. Və böyrək daşı xəstəlikləri zamanı biz ultrasəs müayinəsində daşın hansı ən çox da məsələn nə zaman şikayətlər, pasiyentin şikayəti olur? Sidik daş sidik axarında qaldıqda, ümumiyyətlə sidik axarı özü anatomik olaraq, fizioloji olaraq 3 yerdən sıxılı, yəni belə deyək də 3 daralması vardır. Yuxarı proksimal, orta və aşağı distal hissəsi və pasiyentlər ən çox gələndə şikayətlə, ən çox məsələn qasıq nahiyəsinə vurulan ağrılardan şikayətlənirlər. Şikayət eləyirlər, məsələn ürək bulanmadır, bəzən hətta temperatura, üşütmə, burada artıq iltihabi proseslər qoşulmuş olur və bu zaman biz ultrasəs müayinəsi zamanı böyrəklərdə sidik axarında daşları aşkarlamış oluruq və nəinki sidik axarında, ümumiyyətlə böyrəyin özündə də, ümumiyyətlə daş özü böyrəkdə yaranır və belə deyək də, bəli, axara miqrasiya etmiş olur və axara miqrasiya etdikdə həmən daşın ölçüsündən bəzi daşlar vardır ki, rahat şəkildə çıxır. Bəzi daşlar vardır ki, həmin o daralmalarda dediyimiz kimi o 3 segmentdə ilişib qalırlar və bu zamandakı, təbii ki, biz həmin o pasiyentləri uroloqlarımıza yönləndirilmiş oluruq ki, hansılar ki, onlar da medikamentoz yolla kanal genişləndirici və digər preparatlardan istifadə edərək pasiyenti həmin o ağrılardan, deyək ki, qurtarmış olurlar. Yəni, təkcə böyrək daşı deyil, bir çox patologiyaları biz iltihabi proseslərdən tutmuş, məsələn, polikistoz böyrəklərdir, böyrək xərçəngi, böyrək törəmələridir, böyrəyin xoş xassəli törəmələri, bəd xassəli törəmələri, yəni bir çox patologiyaları biz ultrasəs müayinəsində aşkarlamış oluruq. Daha çox müraciəti saysaq, daha çox hansı xəstəliklə bağlı? Daha çox böyrək daşı xəstəlikləridir, daha çox, bəli. Doktor, böyrək daşlarının yaranması, biz keçən dəfə danışdıq, bu məsələyə toxunduq. Daha çox insan, bəzən də özümüzə bu diaqnozu veririk, heç əslində nə baş verdiyini fərqində deyilik. Təbii ki, bunu əgər doktor diaqnoz qoyursa və buna deyirsə, biz o zaman buna əmin olmalıyıq. Böyrəkdə bir ağrı, bir belə deyək, sıxıntı hiss ediriksə, həmin an ağlımıza böyrəkdə daş var deyə anlayışı gəlir. Bilirsiniz, İlbə xanım, məsələ oradadır ki, insan məhfumu ağrı olarkən daha çox həkimə müraciət edir. Profilaktik baxış az olduğundan bizim, əsasən də Azərbaycanda məsələn, xəstə ağrıdıqda, ağrıyan zaman həkimə müraciət etdiyindən daha çox, misal üçün, daş xəstəliyinə müraciət etmiş olur və ağrıyarkən xəstə, yəni adam nə düşünür? Birinci bir müayinə olunur və doktorumuz çox düzgün qeyd elədi. Yəni, ümumiyyətlə, bugünkü gün həmişə belə bir qayda var. Müayinə necə aparılır? Rahatdan çətinə, ucuzdan bahalıya olaraq aparılır. Və ona görə də bugünkü gün ən xəstə üçün az invaziv, ən rahat və ən maddi olaraq ucuz olan müayinə ultrasəs müayinəsidir. Ona görə də xəstələr birincili olaraq ultrasəs müayinəsinə özləri bəzən uroloqsuz da müraciət etmiş olurlar və yaxud da ki, bizim də yanımıza müraciət etdikdə indi xəstə gəlib, məsələn, böyrəyi ağrıyır. Bugünkü gün sidik axarı daşlarında, məsələn, kompüter tomografik göstərici, kompüter tomografiyanın
həssaslığı 99-100%-dir. Daşın sıxlığından asılı olmayaraq. Ona görə də biz məsələn əməliyyata aldıqda kompüter tomoqrafiya ilə xəstəni əməliyyata alırıq mütləqdir artıq. Amma hər gələn xəstəni məsələn müraciət edən kimi kompüter tomoqrafiyaya göndərmək doğru bir iş də deyil. Çünki həm bu maddi olaraq ultrasondan daha bahadır, həm də xəstəni dərhal şüalandırmağa ehtiyac yoxdur. Məsələn, ona görə də biz uroloqlar ultrasəs həkimləri ilə davamlı olaraq dostluq edirlər və biz birinci olaraq xəstəni ultrasəs müayinəsinə göndəririk ki, ya doktorumuz görür, misal üçün o daşı, bəzi hallarda sidik axarların orta 1/3-də falan ultrasəs müayinənin göstərməmə, yəni həkimin bacarığı deyil, amma yəni müayinənin özünün orada bir balaca göstərməmə şansı var deyənə, amma ona qədər bizə doktor məlumat verir ki, məsələn, böyrəkdə genişlənmə var və harasa qədər sidik axarı izlənir. Ondan o tərəfə orada daş olma ehtimalı sual altında var. Ondan sonra biz məsəl üçün tomografiyamızı edirik. Bəzi hallarda ultrasəs müayinəni bir daha təsdiq etmək üçün edirik. Bu çox vacib bir amildir. Yəni, bugünkü gün ultrasəs müayinəsi uroloji xəstəliklərdə ən əvəz olunmaz müayinə, mən düşünürəm ki, müayinələrdən biridir. Daşın əmələ gəlməsi isə Azərbaycan endemik bir zonadır daş xəstəliyi üçün. Endemik zona nə deməkdir? Yəni, eyni ərazidə yaşayan adamlara xas olan bir xəstəlik. Niyə? Çünki daş xəstəliyinin əmələ gəlməsində bir neçə faktor var. Burada xarici faktor, daxili faktor, yerli faktorlar. Xarici faktorlar nədir? Ətraf mühitin hərarəti, yediyimiz qida, içdiyimiz maye. Bu eyni ərazidə yaşayan insanlara daha çox eyni bir xüsusiyyət daşıyan bir prosedurdur. Yəni, eyni ərazidə yaşayan adamlar eyni su içərlər, eyni oxşar qidalardan qəbul edərlər, eyni hava şəraitində yaşayarlar məsələn. Ona görə də bu bir endemik xəstəlik hesab olunur. Burada ikinci faktor daxili faktorlardır. Bu maddələrin mübadiləsinə bağlı olan, yəni enzimopatiyalar deyilər. Bədəndə daxildən normal getməyən proseslər olur ki, bəzi duzlar sidiklə daha çox xaric olurlar o insanlarda. Burada da genetik amillər çox vacibdir. Genetik olaraq bu nəsildən nəsilə keçir bu enzimopatiyalar. Bir də yerli faktorlar anomaliyalara bağlıdır. Əslində, indi doktorumuz yəqin ki, qoymaz biz yalan danışaq, anomaliyalarda da ən əsas müayinə metodlarından biri, bəlkə də birincisi ultrasəs müayinəsidir və ona görə də məsələn mən həmişə tövsiyə edirəm, həm tələbələrə dərs deyərkən, həm belə adi xəstələr də olduqda deyirəm ki, evladlarınızı doğulandan biraz sonra müayinə elətdirin. Bəzən adam olur 18 yaşına qədər, biz sizdən onu dəfələrlə müzakirə etmişik, gəlirlər, amma ömür boyu bir ultrasəs müayinədən keçməyiblər. Halbuki çox sadə, lazımalı bir metoddur. Və böyrək daşlarının müalicəsi də daha çox cərrahi müdaxiləyə söykənir, deyil mi? Hə, o inşallah, yəni o asılıdır, doktorumuz bayaq qeyd elədi. Yəni daşın ölçüsündən asılıdır ki, bəzi daşlar xaric ola bilər sidik axarı vasitəsilə, amma əksər daşlar hər hansı bir müdaxilə, orada zərbə dalğa distansiyon litotripsiyası olsun. Hal-hazırda da endoskopik urologiyada, yəni tamamən son 10 ildə kəskin sıçrayış etdiyindən demək olar ki, indi kiçik ölçülü daşları da əməliyyata alır. Çünki insanın destabilizə edən nədir? Ağrı. Daş da ağrısız onsuz da düşmür. Yəni o 3 gündə davam edə bilər, 10 gündə davam edə bilər. Və 10 gün o ağrıya dözməyə dəyərmi indiki enduroloji xidmətlərin bugünkü durumunda? Məncə xeyr. Bəli, dəyməz. Doktor, bir də böyrək xəstənin iltihabı məsələsi var və bu iltihabı məsələsini də yəqin ki, bu ultrason müayinəsində aşkarlamaq olur. Bunlar daha çox, indi doktorla danışacağıq, başqa xəstəliklərin fonundamı müayinə edən zaman bunu təsadüfdən aşkarlanmalarda olur? Çünki iltihabı məsələlər daha çox ağrı vermədən də gizlin də gedə bilər. Və daha çox insanlarda hər zaman vurğulanır ki, məndə iltihablaşma gedirdi, amma mən başqa orqanın müayinəsinə getdim və doktor bunu aşkarladı deyə təsadüf aşkarlanan böyrək iltihabları da gedir. Yəni, belə bir gedişatlar da olur, deyilmi?
Başqa xəstəliklərin fonunda ən çox praktikamızda rastlaşdığımız diabetik nefropatiyalardır. Yəni şəkər xəstəliyi fonunda, bəli, böyrəklərdə gedən iltihabi proseslər. Bu zaman biz ultrasəs müayinəsində hansı dəyişiklikləri izləyirik? Əsasən böyrəyin qabıq-beyin diferensiasiyasının pozğunluğunu, yəni məsələn normal böyrəkdə biz böyrək piramidalarını tam aydın şəkildə izləyirik. Qabıq maddəsini, beyin maddəsini tam aydın diferensiasiya etmiş oluruqsa, artıq diabetik nefropatiyalar zamanı bu diferensiasiya pozulmuş olur. Bundan başqa iltihabi proseslər, məsələn, pielonefrit var ki, böyrəyin xroniki iltihabi prosesi. Biz düz ultrasəs müayinəsində net olaraq pielonefrit diaqnozu qoymuruq. Amma bunu bir exostruktur dəyişikliklərinə əsaslanaraq pielonefrit tipli exostruktur dəyişiklik. Burada yenə də dediyim kimi bəzən ləyən sistemində genişlənmə normalda məsələn 15 mm qədər biz ləyənin genişlənməsini norma daxilində sayırıq. Amma əgər 15-i keçirsə biz artıq bunu patologiya kimi bəli qeyd etmiş oluruq. Burada yəni dediyim kimi bir çox iltihabi prosesləri ultrasəs müayinəsində aşkarlayırıq. Bəli. Telefon xəttində tamaşaçımız var. Axşamınız xeyir olsun. Buyurun, eşidək sizi. Xeyir olsun, avvatınız xeyir olsun. Doktor. Buyurun, eşidirik sizi. Belədir ki, mənim yoldaşım həm şəkər, həm davleniyadır. Tez-tez bayra çıxırdı. Bu börəklər zad yoxlatmış o normalını, kakbolunu. Ancaq bilməyirəm orada bu çox, məsələn, şəkəri azalır, normallıdır. Tez-tez bayra çıxır. Tam olaraq şikayətiniz və sualınız? Bəli, tam. Sidiyə tez-tez getmə məsələsi. Sualınız var mı? Yəni, bu xəstə xeyr. Təşəkkür edirik. Aydın şikayətləri var, uroloji şikayətləri var. Ən vacibi ultrasəs müayinəsi keçməlidir bu xəstə. Və bir sidin qanın təhlilləri olunandan sonra uroloqa müraciət etsə, yəni normal yardımcı olarlar. İnsan sidiyə tez-tez getməli deyil. İnsan sidiyə getməlidir. Misal üçün 3-5 dəfə biz deyirik. Yəni bir gün ərzində, sutkada litr yarım sidiyə əmələ gəlir və bu litr yarım sidiyi ortalama olaraq 3-5 dəfə ərzində insan sidiyə getməlidir. Əgər ya sidiyin miqdarı bundan artıqdırsa, indi orada aydınlaşdırmaq lazımdır ki, bu adam məsələn günə şəkərli xəstələri doktor bayaq qeyd edən kimi şəkərli xəstədirsə, bunun poliuriyası var, yəni sidiyin miqdarı artır. 3 litr sidiyə o 3 dəfəyə gedə bilməz. Yəni, o gedəcək aydındır ki, 10 dəfəyə. Çünki 3 litrdə hər dəfə 250-300 millilitrdən artıq olmayaraq sidiyə getsə, bu miqdarı artacaq. Bu, bir tip xəstəliklərə aiddir. İkinci tip xəstəliklərə aid, məsələn, litr yarımlıq, sutkalıq sidik miqdarı dəyişmir. Amma insan 300-300 getmir, 50-50 gedir. Bu daha çox iltihabı xəstəliklər, sidik hissəsinin iltihabı xəstəlikləri zamanı və yaxud hiperaktiv sidiklik deyilən bir xəstəlik zamanı ola bilər. Ona görə də yəni, bunları aydınlaşdırmaq üçün biz sidik ifrazı gündəliyi də xəstələrə düzəltdiririk. Yəni, bir gün ərzində hər dəfə sidiyə getdikdə miqdarını bizə qeyd edib yazır. Ona görə də bu xəstə əslində olmalı ultrasəs müayinəsi, bir sidiyin təhlili, ehtiyac olsa sidik ifrazı gündəliyi, bunlar olaraq baxıb normal müalicə etmək olar, bir problem olmaz. Daha çox insanlar arasında bəsit dillə deyiləndə deyirlər ki, börəklərimə soyuq olub, ona görə tez-tez sidiyə getmək məsələn var. Bunu özümüzə qoyduğumuz bir diaqnozdur, amma yəni bilmədiyimiz onun fonunda başqa fəsadlar da verir. Bəzən də ultrason müayinəsində daha çox mayeni içirdərək daha çox baxılmaqda göstərilir, amma sidik problemi yaşayan insanlarda bu da. Bəzən də bu doktor psixoloji da ola bilər, yəni sidiyə tez-tez getmək. Sadəcə düşüncəsində bəlkə də getdiyi zaman... İnsan stresə bağlı olanda, məsələn, siz gənc adamlarla müzakirə eləsəz, tələbələr imtahan öncəsi, məsələn, belə bir hansı emosional stres yaşadığı zaman tez-tez sidiyə getmə müşahidə olunur. Yəni, bu normal halda əslində. O qədər, yəni normal deyil, amma yəni emosional bir hala bağlıdır, xüsusi bir xəstəlik deyil, belə deyil. Sidiyə tez-tez getmə və bir də sidik qaçırtma məsələləri də var. Bunların bu radioloji müayinədə nə dərəcədə ümumiyyətlə görə bilirikmi? Şikayəti əgər təbii ki, eşidə bilmiriksə özündən. Bəli, hər iki dəyişikliyi, hər iki patologiyanı ultrasəs müayinəsində izləyirik. Sidiyə tez-tez getmək çox zaman doktorun buyurduğu kimi böyrəklərin iltihabi prosesləri zamanı və burada yanaşı gedən digər patologiyaları yəni inkar etmirik. İkinci sidiyə isə gedərkən sidik saxlaya bilməmək çox zaman xanımlarda sidik hissəsinin düşükləri zamanı vətər bağ sisteminin
belə deyək də, boşalması zamanı, bəli, sidiyə gedərkən sidik saxlamamaq kimi problemlər ortaya çıxır və bunu çox zaman pasiyentlər gələrkən böyrək sallanmasını, sidik kisənin sallanmasını məsələn səhv salırlar. Böyrək sallanması zamanı biz sidik qaçırma kimi problem izləmirik. Amma sidik kisəsinin sallanması və bir də xanımlarda uşaqlıq ön divarı sidik kisəsinin uşaqlığın daha doğrusu ön divarı öndən sidik hissəsinə, arxadan da düz bağırsağa bitişikdir. Buna görə sidik hissəsinin ön divarı sallanması varsa, burada mütləq uşaqlığın da sallanması vardır. Ona görə xanımlarda bunu biz ultrasəs müayinəsində bəli izləyirik və müalicəsi də çox vaxt yəni daha dərinləşmiş formalarda cərrahi müdaxilə ilə yəni yoluna qoyulur. Doktor, gecələr sidiyə tez-tez getmələr, gecə yatarkən sidik tələbatı üzrə oyanma arasında fərq var, düzdürmü? Bunların arasında xəstəlik və patologiya da fərqli gedişatdır. Belə deyək, normalda insan gecə sidiyə getməməlidir. Gecə sidiyə getmə nikturiya hesab olunur, yəni gecə insan sidiyə getmə müşahidə olunur. Amma burada biraz fərqli nüans var. İnsan gecə yuxudan sidik ifrazı hissinə oyanırsa, bəli, yəni insan yatıb, gecə yuxudan sidik ifrazı hissinə oyanırsa, bu patologiya hesab olunur. Amma insan oyaqdırsa və gecə yatmayıb sidiyə gedirsə, bu patologiya deyil. Yəni bunu qeyd etmək lazımdır. Bir də ki, doktorumuz deyən kimi sidik kisəsi xəstəlikləri ümumiyyətlə biz öncədən qeyd elədik, uroloqlar mütləq ultrason həkimləri ilə dostluq eləməyə məcburdular. Çünki bizim müayinələrimizin əksəriyyəti ultrasonla tamamlanır. Bəzən hamısı yox, yəni əlavə müayinələrə ehtiyac var, amma əksər xəstəliklər zamanı ultrasonla tamamlana bilirik. Siz bayaq qeyd elədiniz sidik saxlamamazlığı qadınlarda. Bu bugünkü gün çox geniş yayılmış bir patologiyadan hesab olunur. Niyə? Onu da sizə deyim. Birincisi bizim xalqda olaraq məsələn insanlar artıq get-gedə daha məlumatlı olduğundan həkimlərə daha çox doğru müraciət edirlər. Bəzən qadın əvvəllər sidiyi axırdı, amma utandığından bilmirdi hara müraciət etməyə və illərlə belə yaşayırdılar. Sidik saxlamamazlığı özü bir neçə növləri olur. Məsələn, biri var ki, mən daha rahat dildə deyim ki, tamaşaçılarımız anlasınlar. Biri var ki, xəstə sidik ifrazı hissi əmələ gəldi, urgent sidik saxlamamazlıq və çatdırmır ayaq yoluna. Bu bir patologiyadır. Bir də qarın daxili təzyiq artdıqda sidik saxlaya bilmir. Yəni güldükdə, kəskin təzyiq, ağır bir şey qaldırdıqda, məsələn, askırdıqda sidik axır. Bunlar tamamilə ayrı-ayrı patologiyalardır və burada bunların müalicəsi də fərqlənir və diaqnostikası da fərqlənir, aydındır. Hər birində bizim üçün ultrason həkimi çox vacib yardımcı ola bilir. Məsələn, bir amil də var, bəzən şəkərli diabet xəstələrində qalıq sidik əmələ gəlir. Sidik kisəsi sinir mənşəli pozuntular olur və tam olaraq sidik kisəsi boşalmır. Bu zaman nə olur? Qalıq sidik qalır. İçəridə, yəni sidik ifrazından sonra normalda sidik qalmamalıdır. Amma bu xəstələrdə sidik qalır. Kristallaşma. Və kristallaşma da deyil. Ona görə də başlayır sidik öz başına, məsələn, sonra axmağa. Hansı müayinə, yəni bura bir rahat diaqnoz qoya bilirik? Ultrasəs müayinəsi ilə. Bizə ultrasəs müayinəsi həkimi görür ki, orada qalıq sidik varsa, biz artıq, misal üçün, düşünürük ki, burada cərrahi müdaxilə etməyin mənası olmayacaq. Burada diabetik sidik kisəsinin pozuntularıdır deyənə, belə deyək, sinir pozuntuları deyənə, adam sidiyə gedə bilmir, sidik qalır, çox qaldığından sonra öz başına axır. Bunlar fərqli-fərqli xəstəliklərdir və ən vacibi bizim bu xəstəliklərə düzgün diaqnoz qoymaqdır. Bəli, çünki burada həssas məsələlər yatır ki, bunu da sadəcə peşəkar ayırd eləyə bilər ki, bu, belə deyək də, baş vermiş fəsadın əslində kökü və səbəbi nəyə bağlanır. Reklam fasiləsinə ayrılırıq. Qısa reklam fasiləsindən sonra yenidən müzakirəmiz davam edəcək. Reklam fasiləmiz bitdi. Müzakirəmiz yenidən davam edir. Xatırladaq ki, bugün uroloji xəstəliklər fonunda bir neçə xəstəliklər əslində böyrək xəstəlikləri, prostat vəzi xəstəlikləri haqqında müzakirə aparırıq. Studiyamızda dəyərli mütəxəssislərlə bahəm. Doktor, bu xəstəliklərdən ikinci daha çox aktual olan prostat vəzi xəstəliyidir.
Bəzən buna uzun illər öncə ağıl yaşlı insanlarda daha çox aşkarlanırdısa, amma indi reallıqdır ki, yaş cavanlaşdı, xəstəlik də bununla bərabər cavanlaşdı. Niyə cavanlaşdı bu xəstəlik? Bilirsiniz Zülfiyə xanım, məncə bir çox xəstəliklər artıq cavanlaşıb, həmçinin də uroloji xəstəliklər və uroloji əsasən də prostat vəzi xəstəliklərin belə kəskin cavanlaşması mənim düşündüyümə görə daha çox az hərəkətli həyat tərzinə bağlıdır. Prostat vəzi nədir? Bir sidik hissəsinin boyun nahiyəsində yerləşən şabalıd formalı kiçik bir orqandır və əsas funksiyası şirə ifraz etmək ki, eyakulyasiya zamanı toxum hüceyrələri daha yaxşı hərəkətli olsunlar. Yəni bu qədər. Amma o qədər vacib bir orqandır ki, buna deyilər kişilərin ikinci ürəyi. Çünki biz bir dəfə burada psikiatr deyəsən doktorumuz var. Çox yaxşı bir söz dedi ki, insanlar cinsi həyatı ilə özlərini təsdiq etmiş olduğundan bu çox vacib bir orqanlardan biri hesab olunur. Amma o kənar prostat vəzində bir çox xəstəliklər də əmələ gəlir. Burada iltihabi xəstəliklər və ən əsas yaşlandıqca mütləq əmələ gələn demək olar ki, bu prostat vəzinin xoş xəstəliyi və yaxud bəd xəstəliyi, yeni törəməsi. Bunlar əmələ gəlir bu hormonal disbalansa görə. Yəni yaşlandıqca hormonal disbalans olur və bu hormonal disbalans fonunda prostat vəzinin ölçüləri böyüyür. Xoş xəstəlik də böyüyə bilər, bəd xəstəlik də böyüyə bilər. Amma yəni ən əsası xəstələrdə başlayır şikayətlər əmələ gəlməyə. Bunlar hamısı sidik ifrazının pisləşməsi, pozulması heç olmamasına bağlı ola bilir. Və bu xəstəliklərin diaqnostikasında, diaqnostika düzgün olduqda da növbəti etap müalicəsində bizim üçün ən əsas yardımcı ultrasəs müayinəsidir. Çünki doktorumuz bizə daha dərin məlumat verər. Ultrasəs müayinəsində biz vəzin böyümə xüsusiyyətləri, ölçüləri, qalıq sidiyin olması və s. bunlar haqqında çox dəyərli məlumat aldığında, məsələn, mən sizə ilk öncə dedim ki, biz prostat vəzi, böyrək daşı olduqda ultrasəs müayinəsi çox vacibdir, amma əməliyyata alacağımız xəstədə kompüter tomoqrafiya edirik. Çünki yerləşməsi filan daşın bizə KT ilə görə bilirik dəqiq. Amma prostat vəzinin bir çox xəstəliklərində, yenə də hamısında deyil, amma bir çox xəstəliklərində biz ancaq ultrasəs müayinəsi ilə cərrahi müdaxilə də belə edə bilirik. Ona görə çox vacib bir müayinələrdən biridir. Prostat vəzi xəstəliklərində ultrasəs müayinəsi. Ultrasəs müayinəsi doktorda vurğuladığı kimi daha çox aparıcı bir qüvvəyə sahibdir. Prostat vəzinin adenomasından danışaq, necə təyin olunur? Ümumiyyətlə, burada təyinat necə aparılır? Prostat vəzi adenomasına, yəni prostat vəzinin xoş xəstəliyi, giperplaziyası, bunu biz böyrək daşı xəstəliyi qədər gün ərzində etdiyimiz müayinələrdə demək olar ki, eyni dərəcədə rastlaşırıq və 50 yaş üstü, 45-50 yaş üstü pasiyentlərdə daha çox, daha çox görmüş oluruq bu şikayətləri. Ultrasəs müayinəsi zamanı prostat vəzinin giperplaziyasında biz əsasən prostat vəzinin ümumi həcminə yönəlmiş oluruq. Ümumi həcmini, ümumi olaraq məsələn 25 kub santimetrə kimi götürülür. Bəzən yaş artdıqca, məsələn təzyiq kimi prostat vəzinin də ölçüsü bir qədər artır və məsələn 50-55 yaşında 30 kub santimetrdə biz norma daxilində götürmüş oluruq. Prostat vəzinin giperplaziyası düyünlü və difuz böyümə ola bilir. İntravizikal invaziya etmiş, yəni sidik hissəsinə basqı, prostat vəzinin ölçüsü böyüyür və sidik hissəsinə doğru basqı etmiş olur. Bəzən də olur ki, prostat vəzi böyüyüb, amma sidik hissəsinə doğru heç bir basqısı yoxdur. Və bu zaman, məsələn, intravizikal invaziya edən prostat vəzilərində pasiyentlərdə sidiyə sona kimi getməmək, sidiyə gedərkən təzyiqin azalması, qırıq-qırıq getmək, gedərkən ən çox diskomfort, yandırma, göynəmə bu kimi əlamətlərdən şikayətlənirlər. Bu da nəyə görə yaranır? Prostat vəzi, sidik hissə sona kimi boşala bilmir, prostat vəzinin böyüməsi nəticəsində sıxılır. Dediyimiz qalıq sidik qalır. Qalıq sidik qalır orada, infeksiyalaşır, iltihablaşır və dediyimiz kimi sidiyə gedərkən bu cür diskomfort əlamətlərin yaranmasına səbəb olur. Və digər orqanlar kimi də prostat vəzi də bir anatomik quruluşa malikdir və belə deyim də
bölümləri, yəni ki, prostat vəzi bir neçə segmentdən ibarətdir. Burada biz periferik zona aşkarlamış oluruq, burada biz transitor zona, periuretral zona və prostat vəzin adenoması hiperplaziyası, xoş xassəli hiperplaziyası transitor zonaların böyüməsi nəticəsində yaranır. Prostat vəzdə bəd xüsusiyyətli törəmələr aşkarladıqda biz bəd xassəli törəmələr isə əksinə periferik zonalardan məsələn yaranmış olur. Bunları biz ultrasəs müayinəsi zamanı çox aydın şəkildə aşkarlayırıq və təbii ki, ultrasəs müayinə protokolumuza bunların hamısını qeyd edib urandroloqumuza yönəltmiş oluruq sonuçda. Yenə də sonuçda doktor, elə prostat vəzi xəstəliyin də fonunda, böyrək daşı xəstəliyin də fonunda sidiyə tam gedə bilməmək və sidiyin orada qalması məsələsi dayanır, deyilmi? Niyə tam gedə bilmirik? Doktorumuz çox düzgün qeyd elədi. Ümumiyyətlə, biz ultrasəs müayinəsi həkimindən nə istəyirik və bizim üçün cərrahi müdaxiləyə əsas oraya görə hərəkət etmiş oluruq, yəni qərar vermiş oluruq cərrahi müdaxiləyə. Məsələn, xəstədə qalıq sidiyin olması. Normalda öncədən 50 millilitrə qədər yazırlar, indi 15-20 millilitr yazırlar ki, ondan artıq sidik hissəsində, sidik ifrazından sonra qalmamalıdır. Burada doktorumuz çox doğru, yəni demək olar ki, uroloq kimi təsbit elədi. Prostat vəzinin ölçüsünün böyüməsi, məsələn, cərrahi müdaxiləyə göstəriş deyil. Vəz var ki, 80 qram vəz böyüyər, məsəl üçün doktorumuz deyək 25-30 qram normada, amma adam həyatından məmnundur. Adamın sidik ifrazında, çünki vəz kənara böyüyür, uretranın daxilinə böyümüş olmur, yəni yolu sıxmış olmur, belə deyək. Və bu xəstəyə bir xüsusi müdaxiləyə ehtiyac yoxdur. Amma adam var ki, 40-45 qramlıq prostatdır, amma sidik hissəsində sidik ifrazından sonra 100-200 millilitr sidik qalır. Bu o deməkdir ki, mütləq cərrahi müdaxiləyə burada ehtiyac var. Bəli, bunun doktor yaranma səbəbləri yaşa görədir, genetik meyillikdir, nədir, başqa xəstəliklərin fonudurmu? Siz deyənlərin hamısı var. Bəli, danışacağıq. Telefon xəttində tamaşaçımız gözləyir bizi. Eşidək sizi. Axşamınız xeyir olsun. Buyurun. Axşamınız xeyir. Axşamınız xeyir. Axşamınız xeyir. Həkim, bir sualım var mənim. Buyurun. Həkim, mənim 67 yaşım var. Bu prostada görə də mən mütəmadi müalicə götürürəm. Heç bir fərq də görmürəm. Yəni bunun var, bu neçə cür ola bilir ki, mən bəlkə düzgün dərman atmıram, ola bilər elə bir şey. Çox verir. Bilirsiniz, birincisi bizim əlimizdə bu dəqiqə hal-hazırda müayinə yoxdur, amma inanmıram ki, vətəndaşa səhv müalicə təyin etmiş olsunlar. Prostat vəzi xəstəliklərində əsasən sidik hissəsinin boynunda olan saya əzələlərdə olan alfa reseptorları təsir edən dərman preparatları verirlər, tamsulazin tipli dərmanlar əsasən. Yəni bunlar sidik hissəsinin boynunda olan və prostat vəzində olan saya əzələləri bir balaca boşaltdığından sidik ifrazı rahatlaşır. Yəni inanmıram ki, onu verməmiş olsunlar. Amma biz hər zaman xəstələrə deyirik, əgər siz atdığınız dərman fonunda sizin sidik ifrazı sizi qane eləmirsə, bu artıq cərrahi müdaxiləyə göstərişlərdən biri hesab oluna bilər. O nə qədər dərman da indən sonra atır və doktorumuz bayaq çox bir maraqlı qeyd elədi. Məsələn, bəzən adamlarda sidik hissəsinin ultrasəs müayinəsində görsənir ki, bir buynuz kimi sidik hissəsinin daxilinə çıxır. Prostat vəzinin orta payı əsasən. O çıxıbsa, ona dərman ver, o yardımcı olmaz. Çünki siz dərman verəndə boyun bir balaca sərbəstləşdikdə belə o qalxan bir təpəcik sidik ifrazına imkan vermir və uretranın ağzını qapamış olur. Ona görə də bu xəstələrdə məsələn cərrahi müdaxiləyə mütləq ehtiyac var. Yəni o düşünməsin ki, səhv dərman verirlər. Yox. Ola bilər ki, burada artıq dərman müalicəsi mərhələsindən keçmişdir, yəni bu proses. Ola bilsinmi ki, diaqnostika zamanı buna elə müalicədə nəticə olacaq deyə deyilir və göndərilir. Onlar da olur da və yaxud da yanlış diaqnostikanın əsasında yanlış müayinələr və müalicələr də gedir, doktor. Bunlar da var. Bilirsiniz, yenə deyirəm, bugünkü gün mən məsəl üçün ultrasəs müayinəni çox xoşlayan bir həkimlərdir, amma məcburuq onsuz da. Bəli, siz deyək ki, bəzən yanlış məlumat verilə bilir, bəzən ona görə məsələn mən hər zaman deyirəm ki, yaxşı mütəxəssis, ultrason mütəxəssisinə getmək lazımdır. Və bütün xırdalıqları necə ki danışdıq. Çünki biz bir əməliyyata xəstəni alırıq, bu günlərim əməliyyatın həcmi asılıdır ultrasəs müayinənin verdiyi rəydən.
orada yanlışlıq olursa biz sonra burada əziyyət çəkmiş oluruq. Bəli. Növbəti tamaşaçımızı eşidək. Axşamınız xeyir olsun. Buyurun. Xanım. Eşidirik sizi. Buyurun. Xanım, üzr istəyirəm. O həkimə bir dənə məsləhət eləyim. Mən də üzr istəyirəm. Mən də sizin qardaşım. Bu mən sidiqə çox ağır gedirəm də. Məsələn, belə təzyiq yoxdur sidiyimdə. Belə yaxşı, belə yoxdur da. Belə bir güc verirəm ki, məsələn, son güclə də getmir, kod ilə az-az gedir də. O, xahiş eləyirəm bir dənə. Klassik prostat vəzinə bağlı olan bir şikayətlərdir. Yaxşı ultrasəs müayinəsindən keçməlidir ki, daha sonra biz yardımcı olaq da xəstəmizə. Sidiyə, yəni getmədə problem yaşanır. Əslində belə diaqnozla gələnlər də olur. Doktor deyilmi? Əsasən, yəqin ki. Əsasən, yəni sidiyə getməkdə ciddi problem yaşayıram deyə. Təbii ki, bunun da yenə də kökündə hansı fəsadlar niyə yaranır? Tamaşaçımız, redaktorumuz bildirir ki, ultrason müayinəsində olmuşam, orada düyünlərin və vəzlərin olması diaqnozu da mənə qoyulub. Bununla əlaqədar ola bilərmi? Təbii ki, səbəblər... Bununla əlaqədar. Bəli, elə doktorumuz da vurğuladı ki, səbəb ola bilər. Əgər orada bir düyünlər və yaxud da neysə bir patologiya aşkarlanmışsa, demək artıq bunun özü bir problemdir. Növbəti reklam fasiləsinə ayrılırıq. Reklam fasiləsindən sonra yenidən buradayıq. Reklam fasiləmiz bitdi, müzakirəmiz yenidən davam edir. Xatırladaq ki, bugün uroloji xəstəliklərdən daha çox börək xəstəliyi və prostat vəzi xəstəlikləri və bunun fonunda gedən başqa pozuntulardan danışırıq. Studiyamızın dəyərli mütəxəssisləri, cərrah, androloq, uroloq Anar Əhədov, eyni zamanda ultrasəs diaqnostik həkimimiz, dəyərli doktor Pərvanə Mustafayevadır. Efirimiz canlıdır. Təbii ki, bununla bağlı sizi maraqlandıran, düşündürən suallara cavab verməkdə azadsınız. Mən qısaca bir sağlamlıq mərkəzi ilə bağlı danışmaq istəyirəm. Mümkünsə, Tibet Uzun Ömürlər Klubu əslində bu dünyaca məşhur olan daha çox, belə deyək də, həm bahalı, həm də daha çox nəticəsi yaxşı, effektiv nəticəyə söykənəcək bir müalicə metodudur. Ümumiyyətlə, bu mərkəzdə demək olar ki, bir neçə xəstəliklərin müalicəsi aparılır. Bu dərman preparatlarının qəbulu üzərindən əslində proqram üzərində tərtibatını aparan çox mütəxəssis həkimlər çalışır. Təbii ki, dərmanın alınması, əldə olunması çox asandır, amma onun tərtib edilməsi və necə qəbul edilməsi əslində önəmlidir ki, sonda biz bunu nəticəni ala bilək. Ekranda əlaqə nömrələri görsənir. Ümumiyyətlə, bir neçə baş ağrısı, tənəffüs problemində olmuş xəstəliklər, bel ağrıları, ayaq ağrıları, insult xəstəliklərinin sonraki həyata uyğunlaşmaq və reabilitasiya ilə bağlı məsələlər fonunda bir neçə ciddi xəstəliklər, psixoloji, nevroloji, tibbi və bioloji ciddi xəstəliyə söykənəcək müalicələr və terapiya üsulları aparılır. Məhz bu gündə ilə uroloji xəstəliklərdən danışırıq. Doktor, bu skrotal müayinə ilə bağlı istəyirəm danışaq. Hansı ki, bu kişi sonsuzluğunun birbaşa diaqnostikasının demək olar ki, sütunudur. Bunun aparılması da mütəxəssis tərəfindən olmalıdır. Hansı ki, bildiyimə görə bunu da hər radioloq ümumiyyətlə müayinəni apara bilmir. Çünki burada peşəkarlıq tələb olunur. Ümumiyyətlə, bu haqda istəyirəm biraz danışaq. Buyurun. Bilirsiniz, Ürək xanım, biz bu günlərin insanların həyatı problemləri nədir? Ən böyük problemlərin yeni qurulmuş ailələrdə evladın olmaması, gec olması və və s. Yəni, sonsuzluq dedikdə biz ümumiyyətlə nəyi nəzərdə tuturuq? Əgər bir il müddətində cütlük bərabər bir yerdə yaşayırsa və bunların qorunmasız, yəni özləri qorunmurlar və evladları olmursa, bu sonsuzluq kimi dəyərləndirilir. Sonsuzluqda biz sizlə əslində o verişləri də müzakirə etmişik, bir də təkrar eləyək tamaşaçılarımız üçün ki, sonsuzluqda kişinin rolu 40%, qadının rolu 40%, 20%-də də həm kişi, həm qadın xəstədir və yaxud da hər ikisi sağlamdırlar. Və yaxud da səbəbsiz sonsuzluq da var. Bəli, səbəbsiz sonsuzluq da, idiopatik sonsuzluq da ola bilir. Amma kişi sonsuzluğunu biz bir 40% kimi götürsək, burada 20 bəzi ədəbiyyat verir, bəzi ədəbiyyat 30-35%-ə qədər verir ki, rol oynayan toxum cihəsi venaların genişlənməsidir. Biz varikasiya dediyimiz.
və niyəsi bəli temperatur faktoru var, damarın genişləndikdə mexaniki sıxma var xayanı, amma ən əsası odur ki, burada bizə vacib yardımcı skrotal Dopplerdir. Skrotal Dopplerdə dedikdə, yəni bu Doppler müayinə aydındır. Yəni eləyə olunur. Amma Doppler müayinəni doğru, dürüst adamın eləməsi, yəni düzgün bu işin mütəxəssisin olub etməsi çox vacibdir. Qısa varikoceliyadan da kənar, yəni skrotal Doppler haqqında, yəni vacibliyi haqqında məlumat verim ki, sonra doktorumuz öz fikirlərini, daha dürüst fikirlərini bildirmiş ola biləcək. Məsələn, xəstə gəlir, müraciət edir, uşaq xayası şişib. Yəni, xaya şişib və bəzən həkimlər götürürlər buna orkid kimi, yəni xayanın iltihabı kimi bir müalicə yazırlar. 3 gün, 5 gün, 10 gün xaya büzüşür, çox kiçik bir ölçüyə düşür və yaxud da ki, yaxşılaşmır, həkimə müraciət edirlər və normal Doppler müayinəsi zamanı aşkar olunur ki, burada xayanın burulmasıdır. Məsələn, xayanın burulması urgent urologiyadır, yəni təcili bir uroloji yardıma ehtiyac olan bir xəstəlikdir və ilkin 6 saat ərzində əməliyyat olunsa, xaya yerinə çevrilsə, burada xayan bərpa olunması demək olar ki, 100%-ə qədərdir. Saat artdıqca geri dönüş ehtimalı azalır və 24 saatı keçdikdən sonra xayanı götürmək lazımdır. Artıq o xaya bərpa olunmaz, tam burulmazsa. Burada bizə nə kömək edir? Ancaq ultrasəs müayinəsi, yəni skrotal Doppler. Bizə xayada qan dövranı olub-olmaması haqqında məlumat verməsi üçün. Ona görə də yəni skrotal Doppler 1, amma düzgün mütəxəssisdə olunması çox daha vacibdir. Bəli, çox önəmlidir. Hansı ki, bunu ultrasəs diaqnostik həkimlərimiz də tam olaraq hər kəs də apara bilmir. Doktor, sizdə bu skrotal, tamam, bizim doktorumuz bu haqda məlumat versin. Tamaşaçımız lütfən bizə birazca gözləsin, səbirli olsun. Biz dönəcəyik tamaşaçılarımıza. Doktor, skrotal müayinəni aparan, təbii ki, bu işin içində olan bir insan kimi. Ümumiyyətlə, bu müayinənin əsas daşıyıcı funksiyasının və təbii ki, önəmi çoxdur. Doktor da dedi, aparılması bir tərəfə və bunun kim tərəfindən necə aparılması tam əsas məsələdir. Ümumiyyətlə, siz də bunun həyata keçirən bir radioloq həkim kimi. Nədir əslində bu gedişat? Bunun ağırlığı, bunun belə deyək də artıq funksional göstərişi, yəni bunu istədiyimiz insanlar təbii ki, bir peşəkarlığa bağlı olmalıdır da. Yəni, istədiyimiz nəticəni burada görə bilirik, ala bilirikmi? Ümumiyyətlə, xəstəyə istədiyimiz informasiyanı bununla verə bilirikmi və təyinatı üzrə həkimə göndərə bilirikmi? Skrotal Doppler və skrotal ultrasəs müayinə. Əgər skrotal Dopplerə nə zaman göstəriş görürük biz? Məsələn, əgər doktorumuzun dediyi kimi, əgər bir cütlükdə sonsuzluq problemi varsa və əgər bu problemin başında kişi faktoru dayanırsa, bu zaman mütləq ki, bir skrotal Dopplerdən toxum ciyəsi damarlarının ultrasəs müayinəsində izlənməsindən mütləq ki, yəni ki, olunmalıdır bu. Və burada biz həmin bu damarların diametrinə baxırıq. Normalda 2,5 millimetrə qədər norma daxilində götürürük, amma varikoz genəlmə zamanı və varikozun da birinci, ikinci, üçüncü dərəcələri var. Varikoz genəlmə zamanı həmin bu damarlarda genişlənmə gedir, klapanlar tam axıra kimi bağlana bilmir, damarda qan axını geriyə retrograd axın deyirik ki, bunu da biz xüsusi bir Valsava sınağı deyilən bir proba vardı ki, bu sınaq üzərindən aparmış oluruq. Pasiyent həm uzanıqlı vəziyyətdə, həm qorizontal vəziyyətdə nəfəsini tam alır və gücənmə nəticəsində biz monitorda həmin damarlarda retrograd axını, yəni qanın geriyə axınını izləmiş oluruq. Bunu biz skrotal Dopplerdə izləyirik və burada varikocel çox zaman sol tərəfli olur. Sol tərəfli olduğunun da ən böyük məsələn səbəbi biz burada aorta mesenterial pincet deyirik ki, hansı ki sol testis venası sol böyrəyə gedir, düşür. Sağ testis venası isə aşağı boş venaya düşür və sol testisin venası aorta və arteriya mesenterika superior deyirik. Biz buna ki, bu iki arteriya arasından keçdiyinə görə və arteriyaların təbii ki, divarı venaların divarına baxdıqda daha sərtdir, daha belə deyək də güclüdür və vena damarı oradan keçəndə sıxılır sanki və bu da həmin o sağ sol tərəfli xayada qanın geri axmasına
olmasına səbəb olur ki, nəticədə də damarların genişlənməsinə, qan durğunluğuna gətirib çıxarmış olur. Skrotal müayinədə isə biz, məsələn, adi ağ-qara rejimdə biz orxidlərdir, epidemitlərdir, orxoepidemitlərdir, gidrotseli deyirik biz buna, maye yığınının toplanması xaya ətrafına. Sonra uşaqlarda biz kriptoxizmlər deyirik ki, hansı ki, testisin skrotumda deyil, qasığın yuxarı, orta, aşağı 1/3-də yerləşməsi. Yəni, bütün bu müayinələri biz məhz skrotal istər Doppler, istər ağ-qara rejimdə aparmış oluruq. Çünki kişi sonsuzluğuna birbaşa müayinə məhz bu yoldan keçir. Bunlar olmadan təsbiti vermək çox çətindir. Hər iki telefon xəttində redaktorumuz bildirir, tamaşaçımız var. Əgər telefon dəstəyini asmayıblarsa, biz eşidək. Axşamınız xeyir olsun. Buyurun. Axşamınız xeyir. Biraz gözlətdik sizi, üzürlü sayın. Buyurun. Kontrol derim biraz çatmaz, sözünü deyəm mənəm. Xanım, həkimlərdən çay verə bilərəm həkimə? Buyurun, eşidirik sizi, buyurun. Mən adenoma opres olmuşam, lazerlə. İndi o özdə çibilini saxlaya bilmirəm. İkincidə həkimə göstərirəm, deyirəm bunu opres eləyək, deyir ki, opres olmaz, pis xəstəliyə çevirərlər. Bu nə dərəcədə düzdür, o nətər onunla xahiş edilmək lazım. Sualınız var mı? Aydındır. Təşəkkür edirik. Mənim sualına cavab verim ki, ola bilər nəyisə tam doğru anlamayıb həkimin dediyindən, amma prostat vəzində xoş xassəli doktorumuz öncədən qeyd elədi və adenoması və bəd xassəli yeni törəməsi prostat vəzinin ayrı-ayrı hissələrinin əmələ gəldiyindən burada endoskopik əməliyyat olunduqdan sonra o mütləq deyil ki, siz əməliyyat olunduğunuz adenomadan heç vaxt xərçəng əmələ gəlməyəcək. Xərçəng əmələ gələ bilər, çünki bu adenoma xərçəngə keçmir. Prostat vəzinin digər hissəsindən əmələ gəlmiş, yəni kənar toxumalarından əmələ gəlmiş. Yəni bunun əməliyyatla bağlı əlaqəsi yoxdur. Sidik saxlamamazlığı isə, indi bilirsiniz, xəstə yanımızda deyil, sidik saxlamamazlığı nə səviyyədədir? Var ki, əməliyyat olunduqdan erkən mərhələdə sidiyə çatdırmama hissləri ola bilir. Çünki lazerlə dediyi, yəni transuretral rezeksiyadır o, elektrik cərəyan vasitəsilə, məsələn, belə deyək, kəsilir, götürülür, plazmakinetik olsun, monopolyar olsun və oralar koagulyasiya olunduğundan prostat vəzin nahiyəsi xəstələrdə ilkin mərhələlərdə 3 aya qədər, bəzi nadir xəstələrdə 6 aya qədər sidiyə çatdırmama hissi ola bilir. Amma əgər sidik öz başına axırsa və bu müddəti keçibsə, burada ola bilər ki, xarici sfinkter dediyimiz bir sahə var, uretranın daxilində olur, prostat vəzindən öndə, belə deyək, yerləşir. Yəni, o zədələndikdə əməliyyat vaxtı belə hallarda ola bilir. Yəni, indi biz bilmirik, yəni bu işlərin heç bir hansı ardıcıllıqla gedib, amma yəni, inşallah ümid edək ki, xəstə bu işlər toparlanar və bəzən də müalicə etdikcə biz sidik hissəsinin tutumunu artıra bilən dərmanlar verdikdə bu problemlərdən bir balaca qaçmaq olur. Bəli, yəni məsləhətimiz odur ki, yenidən müayinə keçməkdə böyük bir fayda var. Növbəti tamaşaçımızı eşidək. Axşamınız xeyir olsun. Buyurun. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Biraz ucadan mümkünsə eşidirik sizi. Buyurun. Axşamınız xeyir. Mənim sualım Duradır, doktor, mən sidiyə damcı gedirəm, göynəmə var. Xahiş edərdim onu televizya vasitəsilə izah edəsiniz. Klassik prostat vəzi böyüməsinə xas olan bir xəstəlik, yəni şikayətlərdir. Damcı getmək nə deməkdir? Yəni, içəridə böyük ehtimal ki, qalıq sidiyi çoxdur və xəstə sidik, doktorumuz qeyd etdiyi kimi prostat vəzinin böyüməsi sidik kanalının daxilində keçidi məhdudlaşdırılıb və ona görə də xəstə sidiyə çətin gedir və yaxud da sidik hissəsinə daş olma ehtimalı çoxdur. Bildiyimiz kimi adenomanın ağırlaşmalarından biri, prostat vəzinin adenomasının ağırlaşmalarından biri də sidik hissəsində daşın əmələ gəlməsidir. Və daş əmələ gəldikdə xəstədə qabarıq bu simptomlar olur. Bəzən daşın biri də gəlib uretranın daxilinə
miqrasiya etmiş ola bilir və xəstə elə sidiyə heç çıxa bilmir, damcı gedir və yaxud daşın fonunda kəskin ikincili sistit əmələ gəlir. Bu fonda xəstə sidiyə pis gedir. Ona görə də mütləq ultrasəs doktorumuza müraciət etməlidir. Ardından bir ümumi prostat spesifik antigen verib bir uroloqla görüşməsi məsləhətdir. Bəli, əslində bugünə qədər biz hər dəfə ultrason belə deyək də müayinə həkimini bəlkə də fəaliyyətini görməzdən gəldik. Hər zaman kadr arxası çalışanlardan olmuşsunuz, amma əslində formalar bizdə gedən bu göstərişlər və bizi narahat edən narahatçılıq olduğu zaman ilkin olaraq müayinə keçmədən elə həkimə də müraciət etməkdə bir fayda yoxdur. Sizi zaten həkim yenidən ora müayinə üçün göndərəcək. Növbəti telefon xəttində tamaşaçı var. Eşidək sizi. Buyurun. Axşamınız xeyir olsun. Alo, axşamınız xeyir. Alo. Eşidirik sizi. Buyurun. Axşamınız xeyir. Axşamınız xeyir. Sizi salamla, Məhsimi də, sizi də. Mənim böyrəklərim ağrıyır. 69 yaşım var. Böyrəklərimdə kista var. Böyrək kistası yəni ağrı, kista var. İmtihası da sən də verəmsə bərk ağrı vermir. Nə də gecə məsələn tualetə çıxmağım yoxdur. Amma ağrıyır, dərman içirəm, müalicə nədirəm. Deyirlər bunun müalicəsi yoxdur, nə bilim. Təşəkkür edirik. Gecə sidiyə getmə ümumiyyətlə gedişat yoxdur, amma böyrəklərində ağrı, böyrəklərində kista var. Elə böyrək kistasının özü də ultrasonda müayinə olunan əsas göstəricidir, deyilmi? İndi müəllimdə bilə bilmirik nə kistadır, yəni ölçüsü mü böyükdür, yoxsa polikistoz böyrəkdirmi? Ümumiyyətcə, böyrək kistləri ölçüsündən çox bir şeylər asılıdır. Yəni ki, kiçik ölçülü kistlər demək olar ki, heç simptomatik əlamət vermir və onu biz dinamik belə deyək, baxışda saxlayırıq. Amma iri ölçülü kistalar yenə də gəlirlər sidik axarını, məsələn, sıxma kimi problemlər yaradır. Yenə də sidiyə gedərkən tam sidik hissəsinin boşalmaması kimi və böyrək kistlərində, belə deyək də, ölçüsündən asılı olaraq artıq 5-6 sm ölçüdə böyrək kistləri düşünürəm ki, yəni bunları artıq müalicə ilə, tədavi ilə... 5 sm-dən böyük olduqda və doktorumuz çox doğru qeyd elədi. Məsələn, sidiyə axarı deformasiyetidə xəstə təzyiq müşahidə olduqda və yaxud ağrılar olduqda burada cərrahi müdaxiləyə ehtiyac var. Amma yəni, ən vacibi doktorumuz qeyd etdiyi kimi, məsəl üçün ultrasəs müayinəsi bizim üçün kistlərin təyinində çox vacib rol oynayır. Çünki yaxşı bacarıqlı ultrasəs həkimi bizə orada ara kəsmələrin olub-olmaması, möhtəviyyatının bulanlıq olub-olmaması, məsələn, qan olub-olmaması ən azından orada bir, doktorumuz yəqin bizə daha dərin məlumat verir o haqda. Bosniya kateqoriyasına görə də bizə məlumat verir və onun rəyinə əsasən biz xəstəni növbəti müayinələrə etdirib-etdirməyəcəyimizin qərarını da ultrasəs həkiminin rəyi nəticəsində biz deyə bilirik. Yəni, müalicəyə tabi olan göstəriciləri də var, amma birbaşa göstərici... var, mürəkkəb kistlər var, ara kəsməli kistlər var, populyar komponentli kistlər var və bunlar da Bosniya kateqoriyasına görə, yəni klasifikasiyaya görə bölünürlər. Düzdür, biz ultrasəs müayinə həkimləri biraz o kateqoriyanı daha çox radioloqlar, KT, MRT, məsələn, həkimləri ondan daha çox istifadə edir. Biz çox zaman o kateqoriyadan istifadə etmirik, amma kistlərin təbii ki, mürəkkəb, bəsit, yəni olduğunu, daha çox, bəzən kista özü bədxassəliyə meyilli olma, çevrilmə, bu da yenə onun divarında populyar komponentin exopozitiv əlavələrin yaranması, ara kəsmələrin çox olması, yəni kista, mürəkkəb kistlər bəzən bədxassəliyə də çevrilmə ehtimalları böyükdür. Amma doktor, nədənsə bizdə belə deyək də kistalara çox bəsit yanaşma var. Yəni, bunun ciddi fəsad verəcəyini heç bir zaman düşünmürük. Cərrahi müdaxiləni heç ağlımızdan keçirtmirik və onun fonunda başqa xəstəlik yaranacaq deyə anlayışımız belə yoxdur. Amma doktor da vurğuladığı kimi demək ki, bunun artıq başqa xəstəliyi və ciddi xəstəlik söykənəcək meyilliyi də var. Növbəti tamaşaçımızı eşidək. Axşamınız xeyir olsun. Buyurun. Xanım. İşiniz xeyirli, uğurlu olsun. Mənim sağ tərəfim böyrəyim ağrıyır da. Gedmişəm uzuya da saldırmışam. Uzu heç nə demir. Vurur dizimə. Dizim gezmək istəyirəm, gezə bilməm. Oturam, duram, ayağı güclə duram. Haçanlar açılır. Bilirsiniz, ultrasəs müayinəsində bir xüsusi dəyişiklik yoxdursa, böyük ehtimal ki, xəstə oynaqlarında da ağrı var. Bel ağrısını
börək ağrısı ilə səhv salmış ola bilir. Çünki bel nahiyəsinə börək ağrısı iradiasiya etdikdən biz düşünürük ki, hamımız ki, yuxudan duranda belim ağrıdırsa düşünür ki, bu börəkdir. Amma yəni ultrasəs həkimi bir şey görməyibsə, bir əlavə sidiyin müayinəsini də edə bilər. Bu yoxdursa bir yaxşı nevropatoloqa müraciət edib, bel ağrı və yaxud da revmatoloqa müraciət edib, yəni başqa bir digər xəstəlikdən əziyyət çəkdiyi aydınlaşar böyük ehtimal ki. Bəzən də elə oynaq bu travmatoloqlara bağlı bu məsələlərdə və yaxud da ödəmlər olur ayaq topuq nahiyəsində. Biz onu həmən an düşüncəmizdə, böyrəyimizdə bir fəsad var deyə düşünürük. Bəzən də baxın, siz bayaqdan burada danışdıqca və insanlar və fikirləşirik ki, nə qədər doğru bildiyimiz yanlışlar varmış, nə qədər ki, bizim özümüzün daşıyacağımız, bəzən də görməzdən gəldiyimiz, amma ciddi məsələyə söykənəcək gedən, belə deyək də, artıq bir yol gedişatı varmış. Demək ki, bilmək, bəzən də doktor kör təbii olaraq da müraciət edib yanlış istiqamətə getmələr və onların da ola bilər ki, indi məsuliyyətsizlikdən təkrar müayinələrə göndərmədən verilən müalicələrin də effekti başqa bir əslində fonda ciddi bir xəstəliklərin də yaranmasına gətirib çıxara bilər, deyilmi? Siz Züleyxa xanım, baxın, siz çox düzgün vurğuladınız. Biz bayaqdan doktorla da arada müzakirə etdik, gördünüz və ondan öncə deyir ki, məsələn, biz piyonefrit diaqnozu qoya bilmərik. Bunu hansı həkim deyir? İşini bilən ultrason həkim deyir ki, biz çünki piyonefrit kompleks bir diaqnoz qoyulan xəstəlikdir. Ultrasəs müayinəsində o diaqnozu qoymaq olmaz. Amma bu günlərim Azərbaycanda məsələn bir çox həkimlər var ki, elə ultrasəs müayinəsi edərək 100 dənə diaqnoz yazırlar. Ultrasəs müayinəsi diaqnoz qoyan müayinə deyil və o həkimin savadını, bilgisini göstərən bir prosesdir ki, yəni o orada gördüyünü təsvir edir. Ondan sonra biz əlavə müayinələr də əsasında kompleksləşdirib hər hansı bir diaqnoz qoyuruq. Ona görə də xəstələrin düzgün işini bilən mütəxəssisin yanına getməsi çox vacibdir və bu əsasən də niyə ultrasəs müayinəsi mütəxəssislərinə aiddir? Çünki bizim xalq olaraq əksər vaxtı elə ağrıdım, getdim uziyə deyilən bir xalqdır məsələn də. Yəni, mən getdim, böyrəyim ağrıdı, getdim uroloqa, o məni yönləndirdi. Yox, o zaman məsələn, uroloq da bilir hansı həkim daha yaxşıdır, daha doğru baxması var deyənə ona yönəldə bilir. Amma bəzən elə olur ki, xəstə əksər vaxtı durub birbaşa gedir. Ona görə də o zaman doğru ultrasəs həkimləri yanına getməsi ən vacib amillərdən biridir. Bəli, hər zaman deyirik ki, mütəxəssis yanına getmək. Növbəti telefonda Naxçıvanan telefon xəttinə tamaşaçımız gözləyir. Eşidək sizi. Axşamınız xeyir olsun. Buyurun. Axşamınız xeyir xanım. Axşamınız xeyir. Axşamınız xeyir. Alo. Bəli, eşidirik sizi. Canlı efirdəsiz. Buyurun. Həkimə bir sualım var ya xanım. Buyurun. Məndə qarnımda hərdən ağrılar olur hərdən. Sağda bir də sol tərəfdə. Alo. Eşidirik sizi. Buyurun, davam edin. Qarnımda ağrı olur həkim. Bir sağ tərəfdə, bir də sol tərəfdə. Bu göbəkdən aşağıdadır. Bəli. Bir də gidiyə gec gedirəm, gəlanda da az gəlir. Atıdır, belə aha. Mütləq müəllim müraciət etməlidir, müayinədən keçməlidir. Artıq adamın şikayəti var. Yəni, bir insan ağrı şikayəti varsa, məsələn, onu qane etməyəcək CD ifrazı varsa, demək ki, artıq patologiya başlayıb. Elə-belə heç vaxt adam, misal üçün, özündə bir xəstəlik axtarmaz. Ona görə də məncə müayinələrdən keçməsi vacibdir. İndi 21-ci əsrdə bir tək şikayətlə diaqnoz qoymaq olmaz. Düzdür, xəstəyə diqqətlə dinləmək lazımdır. Mən hər zaman deyirəm, yəni bu gənc həkimlərə ki, düşünməyin ki, yeni müayinələr əmələ gəldikdən siz xəstədən sorğu-sual eləməməlisiniz. Məsələn, xəstə gedir ultrasəs müayinəsinə, ultrasəs müayinəsi həkimi yazır və deyir ki, səndə prostat vəzi böyüyüb, məsələn. Gəlir xəstəyə soruşsan ki, şikayətiniz nədir? Deyir, doktor orada yazılıb da. Yəni, orada əslində şikayət yazılmır. Yəni, mən biraz məcazi mənada dedim, amma yəni ki, bu şikayətləri bilmək, xəstənin müayinə etmək vacibdir. Amma hal-hazırki devirdə mən düşünürəm ki, instrumental
müayinələrin bu qədər inkişaf etmiş bir zamanda yarımçıq müayinə ilə xəstəyə diaqnoz qoyulması doğru deyil. Bəzən insanlara deyirlər ki, misal üçün bizdəki niyə 20 il bundan qabaq, heç 30 il bundan qabaq bu qədər uzi yox idi. Cəmaat hamı ölmürdü ki, hamıya diaqnoz da qoyurdular, müalicə də eləyirdi. Birincisi, ölüm də onda indiklə artıq idi. Ağırlaşmalar da indiklə artıq idi. Xəstəlik də daha pis istiqamətdə inkişaf etmiş olurdu. Xəstəliyin müalicəsi, müayinəsi çox... Bugünkü gün bu müayinələr varsa və belə bir az invaziv metod varsa, düşünürəm ki, yəni yararlanmaq lazımdır. Növbəti tamaşaçılarımız var telefon xəttində. Eşidək sizi. Axşamınız xeyir olsun. Buyurun. Axşamınız xeyir. Axşamınız xeyir. Buyurun. Mən yoldaşımın ayağının dizlərində ağrı var. Deməli, 5 il bundan qabaq hər ayağına 750 manat verib iğnə vurdurduq. Bir etek verilmir. Hələ həmənki ağırdı ki, yanıbdır. Vermədiyim maaş, küfürlər qalmayıbdır. Ayağı ilə bağlı, yoldaşınızın ayağına bağlı təbii ki, bu bizim ixtisasca uyğun olmadığına görə, amma yenə də bir travmatoloqa məncə müraciət etməkdə fayda var. Ayaq oynaq ağrıları və yaxud da revmatoloqda müraciət etmək. Bizim də efirimizdə dəfələrlə revmatoloqlar və travmatoloqlar qonaq olur. Əgər getmə imkanınız yoxdursa, qonaq olduğu zaman həmin günü siz şikayətlərinizi və suallarınızı ünvanlaya bilərsiniz ki, sizə cavablandıra. Çox aktualdır. Ayaq ağrıları deyəndə niyə hər zaman bunu neuroloji xəstəliyə bağlayırıq, doktor? Əslində, məncə ultrasəs doktorumuz bizə daha dərin məlumat verə bilər. Çünki ayaq patologiyasının da əsası damar doplerlərə bağlı ola bilir. Yəni ki, daha məndən bəli, ayaqla şikayət edən insanlardır. Amma çox zamanda pasiyentlər günün sonu, iş saatından sonra ayaqlarda şişkinlik, ayaqlarda ağrı hissindən şikayətlənirlər. Ümumiyyətcə, bugünkü gün, yəni belə deyək də, zamanəm 21-ci əsr, informasiya dövrü, internet dövrü, bunların hamısını dəstəkləyirik. Yəni, çox xoşbəxtdir ki, bu dövrdə yaşayırıq. Amma bu dövrün də bizim orqanizmə vurduğu bir çox fəsadlar vardır ki, bunlardan da birincisi oturaq həyat tərzidir. Baxın, elementar bir misal gətirim, onlayn alış-verişlər. Məsələn, oturduğumuz yerdə sifariş veririk, kuryer qapımıza qədər gətirir, çatdırır. Yəni, bu nədir? Oturaq hərəkət məhdudiyyətliyi. Və yaxud da ki, bəli, işə gedirik, hər kəs avtomobildən istifadə edir, iş otağımızın ikinci mərtəbədə olmağına baxmayaraq yenə də liftdən istifadə edib qalxırıq. Oturaq həyat tərzi və gün sonu ümumiyyətcə insan hərəkətsiz olduqda oturaq və yaxud da ayaq üstü, ortostaz vəziyyətdə venalar demək olar ki, işləmir. Bizim qan dövranımız aşağıdan yuxarıya doğru, belə deyək də, hərəkət etmiş olur və hərəkətsiz vaxtda venalardakı həmən klapunlar gərək ayaq hərəkət eləsin ki, əzəllər yığılsın, klapunlar açılsın və qan aşağıdan yuxarıya doğru vursun. Və hərəkətsiz həyat tərzi nəticəsində gün sonu bu cür nə ayaqda durğunluqlar, ağrı hissi, ayaqda şişkinliklər yaranır ki, bu da sonuçda venoz durğunluğa gətirib çıxardır. Ümumiyyətcə, bu başqa bir mövzudur və çox geniş bir mövzudur. Vena və arteriyaların Doppler müayinəsi. İnşallah ki, bir dəfədə... Bəli, daha çox aktualdır bu ayaq damar və venaların Doppleri. Bu da hər yerdə aparılmır və bunu da telefon xəttində növbəti tamaşaçımızı eşidək. Axşamınız xeyir olsun. Buyurun, eşidək sizi. Alo. Axşamınız xeyir olsun. Buyurun, biraz ucadan mümkünsə. Xanım, 62 yaşım var. Mənim elə bir hamamda çiməndə xayalarımın ikisində də ağrı var. Nədən olar? Valla ayaq ağrılarına biz dedik də mütləq revmatoloqa müraciət etməsi, revmatoloqa daha doğru olardı. Təbii ki, ayaqla bağlı biz də bugün uroloji mövzuna üzr istəyir, doktor, ayağında yox, bizim redaktorumuz vurğulur ki, ümumiyyətlə istivanla qəbul edir, yəni xayalarında kəskin ağrılar başlayır. Hə, aydındır, yəni... Üzrlü sayın. Tamaşaçımız ayaq dedi, ona görə deyirəm. Xayalarda ağrı var, ola bilər, yaşlı adamdır əslində. Bu, adətən prostat vəzi xəstəlikləri zamanı da
bugünkü gün baxın, biz məsələn, öncədən xroniki prostatit deyilən bir diaqnoz var idi. Bir çox xəstələrə qoyulurdu. İndi o xəstəlik daha diaqnoz qoyulan xəstələr azalıb, ayrıca bir nozologiya, bir xəstəlik ayırd ediblər. Bu xroniki çanaq ağrıları deyilən bir xəstəlikdir. Xroniki çanaq ağrıları, həmin o xaya ağrıları da ora aiddir. Doktorumuz öncədən çox gözəl qeyd etdiyi kimi, bu bir, yaş göstəricisi artır, qeyri-regular cinsi fəaliyyət olur, bir, yəni cinsi aktivlik azalır. İkincisi, az hərəkətlik. Doktorumuz qeyd etdiyi kimi, az hərəkətlik olduğundan bu xəstələrdə davamlı olaraq çanaqda xroniki proseslər gedir, qan dövranı rahat olmur, durğunluq əmələ gəlir və buna görə də xroniki çanaq ağrıları əmələ gəlir. Bəli, xayada ola bilir, bəli, aralıq nahiyəsində, xarici cinsiyyət üzvünün kökündə, düz bağırsaq nahiyəsində bu kompleks, burada bir xüsusi xəstəlik də yoxdur. Amma bu durğunluq fonunda əmələ gələn xroniki çanaq ağrıları deyilən bir nozologiyadır, bir xəstəlikdir. Amma yenə də müayinəsi və müalicəsini etmək. Mütləq müayinə, birincisi hərəkət eləmək lazımdır, daha aktiv həyat tərzi sürmək lazımdır və ondan sonra isə dediyimiz kimi müayinə və lazımsa qan dövranını yaxşılaşdıran çanaqda bir müalicəyə ehtiyac olur. Çox təəssüflər olsun ki, bizdə bu pasif həyat dediyi, az hərəkətli həyat, qeyri-sağlam həyat tərzimizdə daha çox maraqlıyıq, amma onun fonunda dayanacaq xəstəliklərin verdiyi əzab və əziyyəti o qədər də önəmsəmirik. Və bunun səbəbi sadəcə bəsit, az hərəkətli və qeyri-sağlam həyat tərzinə söykənir. Ürək-damar xəstəliklərində desək, bir neçə ciddi xəstəliklər, elə tutmuş psixoloji və nevroloji xəstəliklərin də fonunda qapalı şəraitdə yaşamaq. Tamam, sonuncu tamaşaçımızı da eşidək. Efirimizin artıq bitməsinə dəqiqələr qaldı. Sizi də eşidək. Axşamınız xeyir olsun. Buyurun. Canlı efirdə sənin seçiminə qoşulmaq istəyirəm. Bəli, siz canlı efirdəsiz. Sizi qoşdular. Buyurun, eşidirik sizi. Neysə, telefon xəttində problem yarandı. Tamam, bizim artıq efirimizin bitməsinə hardasa 3 dəqiqəmiz qaldı. Əgər telefon xəttində tamaşaçımız geri dönüş etmədisə, biz artıq yekunlaşdıraq. Doktor, necə edək ki, uroloji xəstəliklərin hər birini deməyək, o da mümkün deyil. Amma ən azından bu fonda gedən xəstəliklərdən özümüzü qorumuş olaq, əgər nə isə edə biləcək gücdə isə. Birincisi, Ülviyə xanım, təşəkkür edirəm bugünkü dəvətimizə görə. İkincisi, onu deyim ki, bizim verilişimiz çox maraqlı veriliş olur. Davamlı olaraq sonradan mən xəstələrdən də dinləyirəm bu fikirləri. Ən vacibi də odur ki, biz burada ən azından 1 saat yarım ərzində xəstələrə məlumat vermiş olur xəstəliklər haqqında. Bəli. Bu çox vacibdir. Və istər biz olmayaq, digər doktorlarımız da gələndə, yəni sizin verilişin ən böyük üstünlüyü odur ki, burada eğitim xarakterli daşıyır. Yəni, bəli, tamaşaçılarımızı maarifləndirici, bilgiləndirici olduğundan qaldı ki, necə xəstələnməmək bu mümkün olmayan bir şeydir. Amma aktiv həyat tərzi sürmək və mənim düşüncəmə görə bugünkü zamanda daha erkən həkimlərə müraciət etmək lazımdır. Xəstəliklər əmələ gəldikdə bəzən yox, normalda vaxt aşırı profilaktik müayinələrdən də keçmək, burada yəni ki, ən əsası bir nömrəsi ultrasəs müayinəsidir ki, keçməyə ehtiyac var. Bəzilərimizin özümüzə hətta anlayışını belə özümüzdə formalaşdırmadığımız bir müayinə, bəzən də getdiyimiz zaman doktor bizə təyinat verdiyi halda getməliyik deyə düşündüyümüz. Doktor, biz necə edək ki, ən azından müraciətlərin sayı azalsın deyək. Amma əslində müraciətlərin sayı çoxalsa, bu istəyi daha çox arzulasaq, onda daha çox qabaqlayıcı tədbirlər görə bilərik, deyil mi? Yəni, çəkinmədən, düşünmədən, əgər nəysə bir bədənimizdə düzgün getmirsə, demək bu bir siqnaldır, bir həyəcan təbili olmalıdır ki, biz çox rahat və sərbəst həkimə müraciət edək. İlvəqa, mən keçən verilişdə də vurğuladım. Yəni, hər birimiz
biz doktorlar da daxil olaraq, bəzən də baxmayaraq klinikada işləyirik, həkimlər içərisində özümüz də bəzən tənbəllik eləyirik, gedib bir qan analizi verməyə. Amma pasientlərə bir çox bir şeylər məsləhət görürük. Bəzən olur ki, özümüz də o bir şeylərə əməl etmirik. Ona görə deyirəm, hər birimiz daxil ildə 2 dəfə, hər 6 aydan bir mini bir check-up şəkilli müayinələrdən keçmək lazımdır. Çünki unutmayaq ki, zamanında müayinə müalicənin yarısı deməkdir. Bəli. Sonda çox gözəl fikirlə tamamladıq ki, hər şey zamanında ümumiyyətlə əlçatan olur. Amma gecikmiş bir dönəm gələndə artıq doktorların da aciz qaldığı bir məsələ olur. Necə edəcəm, nə edəcəm deyə suallar qarşısında və bunlara tapılmayan cavablar. Ona görə də hər birimizə sağlam can və sağlam düşüncə arzulayıram. Çünki hər şey sağlam qərar, ümumiyyətlə doğru düzgün mütəxəssis seçimi bizim sağlam düşüncəmizdən başlayır. Bugünlük bu qədər. Salamat qalın. Sabah inşallah görüşmək ümidi ilə.